Biz gəldik, gəldik ki, səhər, səhəriniz xeyir olsun deyək. Hər vaxtınız xeyir olsun, ölkənin ən böyük yayım hüququna malik olan regional televiziyasının tamaşaçıları, xoş gəlmisiz sizləri. Sabahınız xeyir olsun əziz tamaşaçılar. Səhərin bu çağında TTV-nin efirində Səhərimiz proqramıdan sizləri salamlayır, gününüz uğurlu olsun deyirik. Yenə də həmkarım Şahla müəllim nədir və gördüyünüz kimi yeni müstədir. Hava çox gözəl görsəniz. Çox sağ olun, təşəkkür edirəm. Təbrik edirəm. Sizin üzərində əməyə olan insanlara təşəkkür edirəm. Xüsusilə Anara Əkgişəyə və çox sağ olsun ki, bəs belə. Çox sağ ol. Əzizim, təşəkkür edirəm. İnşallah ə, yaxın günlərdə, yəqin TTV-nin efirində yayımlanacaq Dəbinin Hökümü proqramında tamaşaçılarımız həqiqi mənada görəcəklər ki, ə, necə də gözəl insanlar var ə, və necə də gözəl əl qabiliyyətlər var həmin insanların. Amma biz ə, yəni burada alt çəkməyək. Proqram yayımlandıq zaman görəcəksiniz, təbii ki, Dəbinin Hökümündə ha təbii də təşəkkürümüzü bildiririk. Yəni mən mən isə istəyirəm geyinməyə görə elə ilk növbədə təşəkkürümü bildirim. Mənim üçün dəyişməz ünvan olan Qazaq şəhər mərkəzi bazarında yerləşən Androvax kişi geyimlərinə Mənaltarlarımı bildirirəm xüsusilə olaraq Sahil bəyə çox sağ olun çünki hər gün bir-birindən fərqli geyimlərlə məni təmin edir. Təşəkkürümü bildirəm. Əgər siz də bu cür geyinmək istəyirsinizsə, əgər siz də müasir stilindən, həmin idman stilindən, həm klassik stilindən geyimlər əldə etmək istəyirsinizsə, onda heç uzaya getmirsiz. Qəzaq şəhər mərkəzi bazarında Andromaxa müraciət edir edirsiniz və orada bir-birindən fərqli geyimlərin şahidi olacaqsınız. Və mən də yenə ə, bugünkü geyimə görə təşəkkürümü bildirəcəm, amma öz geyimimə görə yox, Nəsimin geyimə görə sağ ol və çox sağ ol, təşəkkür edirəm. Buyur Hüseyn. Və mövzumuzu istərim xatırladaq ki, ana dilimizdən danışırıq. Bu günlər şəhər beynalxaq ana dili günüdür və dünya miqyasında qeyd edilir bu bayram və Azərbaycanda da həmçinin. Biz də düşündük ki, səhərimiz olaraq bu günləri ilə məhz ana dilimizdən bağlı danışaq. Çox maraqlı qonaqlarımız olacaq, həqiqətən mövzu ətrafında danışacağıq. Dil atanda ilk dəfə ana sevirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk bahnımız, laylana anamız öz südüylə içirirdi ruhumuza bu dildə girə-girə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlarımız tək qoruyub nəsillərə biz də hədiyyə verərik. Bizim Qız Dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların qiddətindən, bu torpaqdan, bu yerdən, elin bayrağından qopan yanğınlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin nəyindən, bil düzünün, muğanın sonsuz genişliyindən, ağsaçlı babaların ağlından, kamalından, düşmən üstünə cuman o qır atının alından qopan səsdən yarandın. Sən xalqımın aldığı hər bir nəfəsdən incərandım. Bax bu sözləri Bəxtiyar Vabizadə ana dilimiz Azərbaycan dili haqqında demişdi. Sizin də fikirləriniz maraqlıdır. Dilimizlə bağlı hansı məqamları vurulamaq istəyirsiniz və bəzən bəzi insanlar deyir ki, bəzən gənclərimiz dilimizə qarşı, doğma dilimizə qarşı bir gəyanədir Azərbaycanla yaşayaya, yaşaya-yaşaya. Doğma vətənimizdə yaşaya-yaşaya yaşayaya. başqa dillərlə danışırlar, başqa dillərə müraciət edirlər. Buyurun, zəng edinin, dəyişməz olaraq qalan nömrəmizdir. Şəhər istəyirəm xatırladasan? Mən də ə, onu deyim ki, əziz tamaşaçılarımız, sizlər proqramımızın canlı qonağı olub. Gözəl mövzumuzla bağlı maraqlı fikirlərinizi açıqlamaq istəyirsinizsə uyurub zəng vura bilərsiniz. Eyni zamanda Yusifin söylədiyi kimi çox maraqlı qonaqlarımız olacaqdı ki, ə, sırf mövz mövzumuzla bağlı öz maraqlı fikirlərinizi elə siz tamaşaçılarınıza çatdıracaqsınız, çatdıracaqlar daha doğrusu və sizə telefon nömrələrimizi xatırladıram. Şəhər telefonlarından 50044 nömrəsini yığaraq ə, səhərimiz proqramımızın canlı qonağı olursunuz, təbii ki, telefon vasitəsilə. Bununla yanaşı Facebook səhifəsində yaza bilərsiniz. Artıq ə, mövzumuzu paylaşmışam. Buyurun, yazın məgəllə canlı yərimdə səsləndirəyək SMS-lərinizi. Bir daha səhəriniz xeyir olsun deyirik və qonaqlarımızı dəvət etmək istəyirəm mən buran Əbilfət İslam müəllim, e, dilçi e, belə deyək, müəllimdir və bir ədəbiyyat fənnindən e, Tovuz rayon məktəblərinin birində dərs verir. Hoş gəlmisiniz Əli Fət müəllim. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, olsun təşəkkür edirəm. Və digər qonaqlarımızı dəvət etmə istəyirəm. Əcnəbi futbolçulardır. E, futbol belə deyək, rayonumuzda e, Turan FK klubunun deyə. üzvləridir. Hı. Dəvət edəyom onları da buran. Hoş gəlmisiniz. Aylaşın. Əndər bəy və ə, Salih bəy bu gün ərimizindədir. Təbii ki, biz Əbəs Seyyara Məsbə Əcəmi vətəndaşları dəvət etməliyik. Türk vətəndaşı və ya, Salih bəy hansı ölkənin vətəndaşı? Bəli. Mali. Mali, Mali hə? ölkəsinin ə, vətəndaşıdır və Bir dəyəri xoş gəlmisiniz. Bu gün də çalışacağıq ki, hörmətli tələbəçilər, bəzən idmançılar e, digər sahələrdə olan, e, digər ölkələrin də cənab vətəndaşları üstüllər Azərbaycanına və burada bir qədər çətinlik yaşayırlar dilimizlə bağlı. Siz də e, çətinlik yaşadınızmı insanlar ömürsiyyət qurarkən Azərbaycan dili çoxmu çətin gəlir? Yox, çox çətin gəlmədi. Mən 3 il öncə gəlmişdim Zaten Azərbaycana. Ona görə anlıyorum. Ona qoşulmaq istəyəcəyəm. Həm də Azərbaycan türkçəsi və Türkiyə türkçəsi bir-birinə yaxın olduğu üçün mənimlə görürük ki, asanlıqla başa düşmək olur bir-birinin. Yəqin ki Mali vətəndaşına çətin oldu. Çoxmu çətin oldu sizə? Mikrofonu. Mikrofon. Demon, c'est pour toi la langue, ça était difficile pour venir ici, tu ne comprenais pas. C'est assez un peu difficile parce que tu sais ici et le Mali c'est très loin. Ça ça. Çox çətin oldu çünki dəyişik insanlar var burda, həm dildə dəyişik Ona göre çok e, çetin oldu benim için. Siz geldiniz ki ilde artık Azerbaycan'da yaşıyorsunuz. Bir yıl. Bir ilde. Evet. Bir il müddetinde e, ne kadar sözler öğrenmişsiniz Azerbaycan dilinden? Hansı sözleri? Hepsini biliyorum aşağı yukarı. Ama Salif bilmiyorum. Demon ben de ne demo ne zavajam? Oui, je connais yakşı. Yakşı. Yeni ki səssə deyirlər, <laughs> yaxşı oynayırsınız. Yaxşı oyun göstərirsiniz, ona görə yaxşısınız. Yadınızda qalıbsin. Əbülfət müəllim, xoş e, gəlmisiniz bir daha deyirəm. Necəsiz? Təşəkkür edirəm çox xoş oldum. Mən də e, tamaşaçıların sabahı xeyir olsun deyirəm. Xeyirli uğurlu gün başlasın inşallah. İnşallah. İnşallah biz də buna ümid edirik və hər halda e, dilçilərin üzərinə böyük bir məsuliyyət düşür Azərbaycan dilinin təbliğində. Bu gün də hansı işlər görülür məəllimlərimiz, dilçilərimiz Birinci növbədə o demək ki, Azərbaycan dilində danışmaq özü qürur qayğılıqdır. Böyük şaadətdir ki, Azərbaycanlı olub Azərbaycan dilində danışasam. Çünki bu dil o qədər zəngin, o qədər musiqilidir, o qədər incə, o qədər latif dildi ki, bu dildə hər hansı problem yoxdur. Baylar siz sual verirsiniz e, türk vətəndaşıma ki, Azərbaycan dilində hansısını nəyi başa düşürsən nə Ə, mən hesab edirəm ki, sualı vermək düzgün deyil ona görə ki, biz zaten türkük və fərqi var imiş ki, fərqli bir millət, iki dövlətdir. Türk olsaq da Azərbaycanımıza istə müdaxilə edəcəm səbəbi, amma elə sözlər var ki, həqiqətən türk dilində. Təbii ki, təbii ki, hamı yəni də? Osmanlı türkçəsi var orada, misal üçün tutaq ki, ə, digər ə, ə, türkçələrin özlərində də fərqlər var, amma bütün bunlara baxmayaraq biz zaten kök etibarı ilə eyni dildən ə, bölünmüş, ayrılmış və formalaşmış dilləridir. Qaldı ki, Azərbaycan dilinin bugünkü durumu, mən hesab edirəm ki, 2002-ci ildən başlayaraq bütövlükdə Azərbaycan dilinin belə deyim ki, bir status alması və bu status almasından sonra dünyanın bir sıra ölkələrində fəaliyyət göstərən diplomatik korpusların əməkdaşlarının bu dildə danışması, dünya azərbaycanlılarının bütövlükdə ana dili olmaq baxımından Azərbaycan dili dünyanın ən möhtəşəm dillərindən biridir. Halon 19-cu əsrdə, ə, ə, deməli ə, fransız böyük səyyahı öz yazılarında göstərirdi ki, Azərbaycan dili Fransa da, nədir, Avropada fransız dilinə qədər incə, lətif və zərif dildirsə, Azərbaycan dili Qafqazlarda ondan daha möhtəşəm, daha uca, daha zəngin bir dildi. Yəni ə, bu dilin doğrudan da ə, deyək ki, taşıyıcılarının zaman zaman dünya mədəniyyətinə və ədəbiyyatına verdiyi çox nadir incilər bunu bir daha təsdiq edir. Həqiqətən bu belədir və dilimiz haqqında bizim şairlərimiz də, yazıçılarımız dəfələrlə bu mövzuya toxunub və bir çox şeirlər səsləndirib, yazıblar və hazırda Elman Bəxtiyar veb saytında nana dilə haqqında olan bir şeyini səsləndirdim az öncə verilişimizin ilk detallarında və hörmətli tamaşaçılar. Siz bizə qoşulmaq istəyirsinizsə 022 31 500 44 nömrəsinə zəng edirsiniz və Facebook səhifəmizə yaza bilərsiniz. Hər zaman qeyd edirəm və bu gün də addə qeyd edəcəyəm ki, ə, zaman tarix hər şeyi həll edir və tarixdə hər gün bir maraqlı məqamla yaddaşda qalır. Bugünkü tarixdə 21 fevral tarixi ilə beynalxalq ana dili günüdür və bu mövzuya toxunmuşuq, mövzumuz ətrafında danışacaq. Gəlin zaman çarkını izləyəyin, görək 21 fevral tarixi daha hansı əlamətlər bildirə bilər. 21 fevral 1903-cü il. İlin 52-ci günü. 1916-cı ilin bu günü I Dünya Müharibəsinin ən qanlı əməliyyatlarından olan Verdun vuruşması başlayıb. Tarixçilər bu hadisəni Verdun Cəhənnəmi adlandırırlar. 1921-ci ildə Yoxsul Komitələrinin I Ümummü Azərbaycan Qurulduğu başlayıb. Qurulda 23 dekabrda başa çatdı. 1992-ci ilin 21 fevral tarixində Azərbaycan Respublikası Fransa və Polşa ilə diplomatik əlaqələr qorub. 1998-ci ilin bu günü Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında hüquqi yardım haqqında saziş imzalanıb. 1955-ci ilin 21 fevralında Azərbaycan tarizəni Elxan Mansurov anadan olub. 1997-ci ilin bu günü şair, şinas və tarixçi, Sovet İttifaqı qəhrəmanı, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ziya Binyadov qətlə yetirilib. İlim bu günü beynəlxalq ana dili günüdür.